Əziz müəllimlər, bugünkü webinarımızın mövzusu məktəbə qədər uşaqların musiqi inkişafının yaş xüsusiyyətləridir. Bilirsiniz ki, məktəbə qədər yaş uşağın inkişafında həll edici bir mərhələdir. Bu dövrdə onların həyatının müxtəlif aspektlərində, o cümlədən fiziki, idrak, nitq, emosional və sosial inkişafında əhəmiyyətli dəyişikliklər baş verir. Və məktəbədə yaş uşaqların inkişaf xüsusiyyətlərini anlamaq, valideynlərə, müəllimlərə və uşaqlarla işləyən digər insanlara onların inkişafı və böyüməsi üçün ən əlverişli şərait yaratmağa kömək edir. Məktəbəqədər yaş sürətli fiziki, intellektual, emosional və sosial inkişaf dövrüdür. Bu dövrdə könüllülük, yəni diqqət, yaddaş, davranışı könüllülük nəzərdə tutulur, formalaşır. Oyun aparıcı fəaliyyətə çevrilir. Obrazlı və vizual aktiv düşüncə inkişaf edir. Nitq daha zəngin və ardıcıl olur. Uşaq özünü bir fərd kimi dərk edir. Baxın, uşaq özünün bir fərd kimi dərk edir. Yəni uşaq burada artıq sərbəst olur, müstəqil olur, sevincli olur və özgüvən olur burada və sosial normaları mənimsər və özünü məktəbə hazırlayır. Yəni müstəqillik və idrak maraqlarının əsasları məhz bu dövrdə formalaşır. Oyun vasitəsilə dünyanı aktiv şəkildə araşdırır, təxəyyülü inkişaf edir, emosionallıq və şəxsi keyfiyyətlər formalaşır.